1938-1941 illər arasında Walker Evans fotoaparatı ilə New York metrosuna girmişdi. Aparatını paltosunun altında gizlətmiş, orada oturan sərnişinlərin şəkillərini çəkməyə başlamışdı. O insanları olduğu kimi çəkmişdi. Heç kim onun şəkil çəkdiyini hiss etmirdi. Bir çoxumuz şəkillərimiz çəkiləndə rahat ola bilmirik. Buradakı insanlar poza vermirlər, öz düşüncələrində itiblər. Həyatlarını yaşayırlar. Evans metro təcrübəsini Şəhər həyatı adlanan şeirin bir hissəsi olduğuna inanırdı. Bu bizə digər insanlara nə qədər yaxın olduğumuzu göstərir. İki insan birlikdə olmasa belə, şəkilləri çəkildikdən sonra bir mənada bir-birinə sonsuza qədər bağlamış olurlar. O işini bitirdikdə təxminən 90 şəkil əldə etmişdi. 1960-cı ildə Çoxlara çağırıldı adlı bir kitabda çıxardı. Bu ad İncildən götürülüb Tam cümlə isə çoxu çağırıldı amma hamısı seçilmədi ya da azı seçildi idi. Şəklin dərindiliyi seçiciliklə əlaqəlidir. Fotoqraf bu sərnişinləri tarlalardan əkin yığırmış kimi topladı. Yatanlar, başında papaqı olanlar, bir-birinə baxanlar və s. Evans bu şəkillər üçün gözlərinizi zilləyə baxın. Bu gözlərinizi öyrətmək üçün bir yoldur. Maraqla baxın, dinləyin, nələr isə bilərək ölün. Çox uzun müddət burada qalmayacaqsınız. yazmışdı. Mənim bildiyim ilk konseptual incəsənət əsəri budur. Evans mənə baxmağın yaradıcılıq istəyən bir şey olduğunu öyrətdi. Bu rəsmlər mənim yaddaşımda iz buraxdı. Onlara nostalji olaraq baxmıram. Onlara baxıb keşki insanların belə geyindiyi, saçlarını belə etdiyi dövrdə yaşasaydım demirəm. Elə hiss etmirəm. Bu mənim öz dövrümə olan baxış bucağımı genişləndirir.